Azərbaycan daimi şəkildə qarşı tərəfə mesaj da ötürür ki, orduda hazırlıq yüksək səviyyədədir. Amma digər tərəfdən təxribatçı açıqlamalar da gecikmir. Təkcə Ermənistan tərəfindən belə açıqlamalar gəlmir. Həm də Avropa İttifaqından bəzi açıqlamalar eşidilir. Avropa İttifaqının xarici əlaqələr və tərküzlü siyasəti üzrə ali nümayəndəsi Joseph Borel açıq qərəz nümayiş etdirməklə Azərbaycan və Ermənistan arasında sülh perspektivlərinə gərginlik yaratmağa çalışır. Bu barədə Qərbi Azərbaycan icmasının yaydığı bəyanatda bildirilib. Detallar barədə isə əməkdaşımı Zeynəb Nadirova danışacaq. Hər vaxtın xeyri olsun Zeynəb. Salam Çinarə, xoş gördük yenidən səni və izləyicilərimizi. Bəli, biz bu gün Jozef Borelin ə qərəzli açıqlamalarıydı bağlı xarici işlər nazirliyinin bəyanatını səsləndirmişdi. Artıq tər Azərbaycan icmasının da Jozef Borelin qərəzli fikirləri ilə bağlı bəyanat gəlib. Belə istərdim ki, o bəyanatda nələr səsləndirilib, hansı fikirlər səsləndirilib. Bununla bağlı bizə elə icmanın sözçüsü Ülviya Zülfüqar məlumat verəcək. Ülviya xanım, Jozef Borel mətbuat konfransında belə deyək, eyni zamanda orada Ermənistanın xarici işlər naziri Ararat Mirzayan da oldu və Azərbaycana qarşı qərəzli fikr səsləndirdi. Ümumiyyətlə Ə, Qərb Azərbaycan icması necə dəyərləndirir Joseph Borel'in bu açıqlamalarını? Bəli, Avropa İttifaqının ali nümayəndəsi Ermənistanla növbəti iclasdan sonra öz olunpolasını sadiq qalaraq. Yenə anti-Azərbaycan bəyanatlar səsləndirib və Avropa İttifaqının nümayəndəsi demək uzun müddətdən sonra sərhəddə baş verən təxribatda Ermənistanın hərəkətlərini görməzdən gələrək, Azərbaycan hərbiinin yerləşməsini görməzdən gələrək, yenə Ermənistanın xeyrinə bəyanatlar vermişə, təbii ki, ondan başqa bir şey gözləmirdikdə, Avropa İttifaqının nümayəndəsi qoşuların sərhəd bölgələrindən geri çəkilməsi kimi absurd fikirlər səsləndirməklə Ermənistanı növbəti dəfə Azərbaycana qarşı hücumlara ebelediyi hadəsəndirməyə çalışmışdır. Ümumilikdə demək Avropa İttifaqının nümayəndəsinin demək bu kimi addımları ümumiyyətcə Avropa İttifaqının missiyası Hansa-da yerləşir. Onunla da bağlı Avropa İttifaqı səmimi olmayıb, Azərbaycanə verdiyi vədləri yerinə yetirməyib. Baxmayaraq ki həmin Missiya imzalanmasında yazılıb ki, münaqişə zamanında Səriyədənin bölgədəki insanlara dəstək vermək məqsədi daşıyır. Təbii ki, bununla bu belə deyil. Ə, çox köbüt bir şəkildə hərbi və kəşfiyyat dəstəyi verirlər Ermənistan tərəfinə. Belə üstəlik, ə, həmin missiyanın yerləşəyəcəyi ərazi Qərbi Azərbaycanların çıxdığı ərazilərdir və həmin ərazilərdə bizim mədəni irsimizin, qəbirsanlığımızın dağıdılmasına, qəbirsanlarımızın dağıdılmasına göz yumurlar. Ə, və ə, demək, ə, bundan başqa cazibə ilə daha bir köbüsədə yol verərək Qara Qabağdan çıxan, ermənləri könüllü şəkildə çıxan ermənləri qaçqın adlandırmasa baxmayaraq biz Qərbi Azərbaycan bu barədə bir kəlmə belə olsun danışmamışdır. Ümummüləkdir Qəlbəz Azərbaycan icması Avropa İttifaqının institutlarını bu kimi addımlardan çəkilməyə çağırır və sülh prosesinə mane olmaməğa, o cümlədən Ermənistan çıxarılmış soydaşlarımızın geri qaydış hüququnu dəstəkləməyə çağırır. Təşəkkür edirəm sizə bəyanatı səsləndirdiyiniz üçün, eyni zamanda izləyicilərimizə çatdırdığınız üçün. Bəli, Kinarəyə Qərbi Azərbaycan icmasının Avropa İttifaqı nümayəndəsi Jozef Bor ilə olan ə, cavabı bundan ibarət idi. Bunu da diqqətinizə çatdırdıq və bəyanatda bildirildi ki, Avropa İttifaqı tərəfindən bu kimi fikirlərin səsləndirilməsi təbii ki, Avropa İttifaqı və Azərbaycan arasındakı əlaqələrə, əlaqələrə mənfi təsir göstərir. Bununla yanaşı da sülhə təhdid yaradır. Bəli, bizim çatdıracağımız informasiya bu bağlamda bundan ibarət idi. Söz yenidən səndə. Təşəkkürümü bildirirəm Zeynəb, məlumatın detalları barədə informasiya verdiyin üçün və biz bu istiqamətdə müzakirəmizi hələlik yekunlaşdırırıq. İrəliyən dəqiqələrdə daha çox yaxın